Ordu her bir ölkənin təməlini təşkil edir. Buna görə də ordusu güclü olan dövlət daima söz sahibi olan ölkəyə çevrilir. Bu videomuzda sizlər üçün dünyanın ən güclü 10 ordusunu sıralamışıq. ABŞ-ın müstəqil Global Firepower statistik təşkilatı ildə bir dəfə 50 göstərici nəzərə alınmaqla dünyanın ən güclü ordularını sıralayır. 140 ölkənin yer aldığı siyahıda əskərə çağırıla biləcək əhali, tank, təyyarə gəmisi, dənizaltı sayı və müdafiə büdcəsi əsas göstəricilər kimi götürülərək hazırlanır. Xatırladaq ki, Azərbaycan Silahlı Qüvvələri siyahıda 63-cü, Türkiyə ordusu 11-ci, Ermənistan ordusu isə 100-cü yerdə qərarlaşır. Digər qonşu ölkələrimizdən İran 14-cü, Gürcüstan isə 93-cü yerdədir. İndi isə keçək dünyanın ən güclü 10 ordusuna. 10-cu sıra Pakistan. Müdafiə büdcəsi 12.2 milyard dollar olan Pakistan ordusunun 654 mini aktiv, 550 mini rezerv olmaqla cəmi 1 milyon 200 min nəfər hərbi heyəti vardır. 356 döyüş təyyarəsi olan Pakistanın tanklarının sayı isə 2680-dır. Dəniz gücü nisbətən zəif olan Pakistan ordusunun 10 minə yaxın zirehli texnikası vardır. 9. Braziliya. Ordusunun müdafiə büdcəsinə Braziliya 27.8 milyard dollar vəsait ayırır. 1 milyon 674 min nəfər hərbi heyəti olan Braziliya ordusunun hava gücü 676, döyüş tanklarının sayı isə 439-dur. Eyni zamanda Braziliya hərbi cəhətdən əhəmiyyətli olan hava limanlarının sayına görə dünyada Amerikadan sonra ikinci yerdədir. 8-ci sıra Birləşmiş Krallıq. Müdafiə büdcəsi 56 milyard dollar olan Böyük Britaniya ordusunun 195 mini aktiv, 80 mini rezerv olmaqla 275 min nəfərlik hərbi kontingedə sahibdir. Rəsmi olaraq 133 döyüş təyyarəsi olan Birləşmiş Krallığın döyüş tanklarının sayı isə 227-dir. Bu ölkə həmçinin təyyarə daşıya bilən gəmi sayına görə də dünyada ilk dörtlükdə qərarlaşıb. 7. Fransa. Hərbi büdcəsi 42 milyard dollar olan Fransa ordusunun 270 min aktiv olmaqla cəmi 450 min nəfər hərbi heyəti vardır. 1000-dən artıq hava qüvvəsinə malik olan Fransa ordusunun tanklarının sayı isə 406-dır. Ordu həmçinin 6400-dən çox zirehli texnikaya malikdir. Fransa eyni zamanda tanker təyyarələrinin sayına görə isə 23 tanker təyyarəsi ilə dünyada 3-cü yerdədir. 6-cı sıra Cənubi Koreya. Müdafiə büdcəsi 48 milyard dollar olan Cənubi Koreya ordusunun 600 min aktiv əskəri heyəti vardır. Cənubi Koreya ordusu 3 milyon 100 mindən artıq ehtiyat əskərə malikdir. Bu say ilə Cənubi Koreya ehtiyat əskər sayına görə dünyada birinci yerdədir. Ehtiyat əskərlərinin sayının bu qədər çox olmasının əsas səbəbi Şimali Koreya ilə müharibə şəraitində olmasıdır. 3000-dən artıq özüyeriyən top qurğusu sayı ilə də bu kateqoriyada Rusiyadan sonra ikinci yerdədir. 5. Yaponiya. Ordusunun müdafiə büdcəsinə Yaponiya 52 milyard dollar vəsait ayırır. Yapon ordusunun 250 min aktiv, 55 mini rezerv olmaqla cəmi 305 min nəfər hərbi heyəti vardır. 1000-dən çox döyüş tankı olan bu ordunun 5500-ə qədər zirehli texnikası vardır. Müharibə zamanı limanların da mühüm rol oynadığını nəzərə alsaq, Yaponiya dəniz limanlarının sayına görə dünyada ilk sıradadır. 4. Hindistan. Ordunun hərbi büdcəsi 73 milyard dollardır. Hindistan 1 milyon 445 min əskər sayına görə dünyada ikinci yerdədir. Ehtiyat ilə birlikdə 3 milyon 500 mindən çox heyəti vardır. 4730 tankı olan ordunun 10.000-dən artıq zirehli texnikası vardır. Bir çox kateqoriyada üstün olan Hindistan ordusunun vertolyot daşıyıcı gəmisi isə yoxdur. 3-cü sıra Çin Xalq Respublikası. Dünyanın ən güclü 3-cü ordusu olan Çin ordusunun hərbi büdcəsi 178 milyard dollardır. 3000-dən artıq tank, 3000-dən artıq hava qüvvəsinə malik olan ordunun 35 mindən artıq zirehli texnikası vardır. Çin 2 milyon 185 min aktiv əskər sayına görə isə dünyada birinci yerdədir. Çin həmçinin dünyada ən güclü dəniz donanmasına malik olan ölkədir. Bir çox kateqoriyada birinci olan Çin sadəcə artilleriya baxımından digər rəqiblərindən geri qalır. 2. Rusiya.
Ordusunun müdafiə büdcəsinə Rusiya illik 42 milyard dollar vəsait ayırır. Rusiya ordusunun 1 milyonu aktiv, 2 milyonu rezerv olmaqla 3 milyon nəfərdən çox hərbi heyəti vardır. 13 minə yaxın tanka malik olan Rusiya ordusu tank sayına görə dünyada birinci yerdədir. Həmçinin dünyanın ən güclü artilleriyası da Rus ordusundadır. Hava gücü də yetəri qədər güclü olan Rus ordusunun geridə qaldığı sahə isə vertolyot daşıyıcı gəmilərinin olmamasıdır. Birinci sıra Amerika Birləşmiş Ştatları. Bəli, hazırda dünyanın ən güclü ordusu Amerika ordusudur. İllik 750 milyard dollar ordusuna vəsait ayıran Amerika müdafiə büdcəsi cəhətdən açıq-aşkar liderdir. 1 milyon 400 mini aktiv, 845 mini rezerv olmaqla 2 milyon 245 min nəfər hərbi heyəti vardır. 904 hücum helikopteri ilə dünyada bu sahədə ilk sıradadır. Dünyanın ən güclü hava qüvvələrinə malik olan Amerika 40 mindən artıq zirehli texnikası ilə birincidir. Birinci olduğu digər sahə isə təyyarə pisti olan gəmilərinin sayıdır. Amerika ordusunun nisbətən geridə olduğu sahə isə güclü rəqiblərinə görə neft ehtiyatlarının az olmasıdır. Bəli, əziz izləyicilər, daha bir videonun sonuna gəldik. Ümid edirik ki, bu silahlar heç vaxt işləməyəcək və dünyada hər zaman sülh və əmin-amanlıq hökm sürəcək. Bu cür maraqlı araşdırma videolarının davamı üçün videonu bəyənib kanalımıza abunə olaraq dəstək ola bilərsiniz.